İsrail dövlətinin prezidenti İshak Herzog COP29-da iştirak eləmək üçün Bakıya gələcək. O, bu barədə prezident İlham Əliyevə təbrik məktubunda bildirib. Fürsətdən istifadə edərək, COP29-da iştirak eləmək üçün dəvətə görə sizə minnətdarlığımı bildirirəm. İqlim dəyişikliyi ilə bağlı məsələlərin həlli yollarının tapılmasına yönəlmiş bu mühüm beynəlxalq toplantıya ev sahibliyi eləməyə hazırlaşdığınız vaxtda sizə uğurlar arzulayıram. Mən şəxsən bu ilin sonunda bu mühüm tədbirdə iştirakı səbirsizliklə gözləyirəm deyə qeyd edib.